2012-ci il dekabrın 9-da İtaliyanın paytaxtı Roma'da keçirilmiş Avropa Olimpiya Komitələrinin baş assambleyasında Avropadakı Milli Olimpiya Komitələrinin səs çoxluğu ilə Avropa oyunlarının keçirilməsi barədə qərar qəbul edilib. Avropa Olimpiya Komitəsinin baş assambleyasında birinci Avropa oyunlarına ev sahibliyi etmək şərəfi Bakıya verilib. Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə 1-ci Avropa oyunlarını yüksək səviyyədə keçirmək üçün Təşkilat Komitəsi yaradılıb. Komitəyə Azərbaycanın 1-ci xanımı, Azərbaycan Respublikası Milli Olimpiya Komitəsinin İcraiyyə Komitəsinin üzvü, UNESCO-nın xoşməramlı səfiri Mehriban Əliyeva sədrliyi edir. Yarışların uğurla keçirilməsini təmin etmək məqsədi ilə Təşkilat Komitəsinin nəzdində bu sahədə böyük təcrübələri olan peşəkar mütəxəssislərdən ibarət Bakı Avropa oyunlarının əməliyyat komitəsi də yaradılıb. Əməliyyat komitəsi ilə Nəqliyyat Nazirliyi arasında müzakirələri, məsələlərin həllini Nazirliyin əlaqələndirmə qrupu təmin edir. Son dərəcə maraqlı, qədim tarixi və zəngin mədəni dəyərləri olan Azərbaycanın Avropanın həyatında baş verəcək ilk belə hadisəyə ev sahibliyi etməsi təbii ki, həm də ölkəmizin idman sahəsində son illərdə qazandığı uğurlardan qaynaqlanır. Son illərdə Azərbaycanda nəqliyyat infrastrukturunun müasirləşdirilməsi istiqamətində çox mühüm tədbirlər reallaşdırılır. Onların arasında paytaxtda və regionlarda inşa olunan çoxsaylı yol ötürücüləri, körpülər, tunellər, yeraltı və yerüstü piyada keçidlərini göstərmək olar. Mühüm məqam isə ondan ibarətdir ki, Bakıda ilk Avropa oyunlarının başlamasına az vaxt qalmasına baxmayaraq, paytaxtın mərkəzi küçə və xiyabanlarında abadlıq işləri aparılıb və bu proses indi də davam etdirilir. İdman obyektlərinə aparan yolların yenidən qurulması da xüsusi əhəmiyyət daşıyır. Bu məqsədlə, Azərbaycanda avtomobil yolları şəbəkəsinin yeniləşməsinə və inkişafına dair 2006-2015-ci illər üzrə dövlət proqramına uyğun olaraq xeyli iş görülür. Birinci Avropa oyunlarının 2015-ci ildə Bakı şəhərində keçirilməsi ilə bağlı nəqliyyat yol kompleksi üzrə məsələlərin həlli üçün Nəqliyyat Naziri Ziyan Məmmədovun 8 iyul 2013-cü il tarixli əmri ilə tədbirlər planı təsdiq edilir. Tədbirlər planının avtomobil yolları ilə əlaqədar hissəsindəki işlərin icrası ilə bağlı Nəqliyyat Nazirliyi, Azəryol Servis Açıq Zəhəmdar Cəmiyyəti tərəfindən 1-ci Avropa oyunlarında müəyyən edilmiş marşrut üzrə əsas yol şəbəkəsinin yaxşılaşdırılması istiqamətində kompleks tədbirlər həyata keçirilir. Nəqliyyat Nazirliyi, Azəryol Servis Açıq Zəhəmdar Cəmiyyəti tərəfindən Avropa oyunlarının açılış və bağlanış tədbirlərinin keçiriləcəyi Olimpiya stadionu ətrafında ümumi uzunluğu 14,781 kilometr 4-6 zolaqlı yeni yollar salınır. Prezident İlham Əliyev 19 may 2015-ci ildə Bakı Olimpiya stadionu ətrafında inşa olunan yol nəqliyyat infrastrukturunun açılışında iştirak edir. Atletlər və media kəndlərindən Olimpiya stadionuna birbaşa çıxışı təmin etmək üçün Ziya Bünyadov prospektinin alt hissəsindən keçməklə avtomobil tuneli inşa edilib. Ümumi uzunluğu 294 metr, eni 32,4 metr olan tunelin açıq hissəsi 236 metr, qapalı hissəsi isə 58 metrdir. Tunelin davamı olaraq 5 aşırımdan ibarət 2 avtomobil körpüsü də inşa edilib. Hər birinin hərəkət hissəsinin eni 16,2 metr olan körpülərdən birinin uzunluğu 205 metr, digərinin isə uzunluğu 167 metrdir. Avtomobillər üçün nəzərdə tutulan tunel və körpülərə paralel olaraq ərazidə uzunluğu 900 metrə, eni 30 metrə yaxın olan piyada yolu inşa edilir. Yol üzərində piyada tuneli və 115 metr uzunluğunda kompleksə daxil olan 3-cü körpü də tikilib. Tunelin davamı olaraq 140 metr uzunluğunda, 30 metr enində piyada körpüsü də inşa edilir. Qeyd edək ki, körpüdə 44 metr uzunluğunda istinad divarlarda inşa edilir.
Ərazidə inşa edilən ikinci avtomobil tuneli ilə atletlər və media kəndindən Olimpiya stadionunun arxa hissəsinə, Böyükşor gölünün sahili ilə salınmış bulvara doğru çıxmaq mümkündür. Ümumi uzunluğu 509 metr, eni isə 32,4 metr olan tunelin açıq hissəsi 455 metr, qapalı hissəsi 54 metrdir. Bundan başqa Bakı Olimpiya stadionunda 3100 yerli avtomobil parkı, media kəndində nəqliyyat terminalı, atletlər kəndinin yaxınlığında avtobus meydançası, o cümlədən Avropa oyunları parkı da inşa edilib. Bakı Avropa oyunları zamanı yarışların keçiriləcəyi daha bir məkan Milli Gimnastik Arenasıdır. Bu üzdən Nəqliyyat Nazirliyi Azəryol Servis Açıq Səhmdar Cəmiyyəti tərəfindən Milli Gimnastik Arenasına giriş-çıxış yolları da hazır vəziyyətə gətirilir. Fəxri qonaqların, İdmançıların və tamaşaçıların qarşılanması üçün ən çox istifadə ediləcək Heydər Əliyev prospektinin Heydər Əliyev mərkəzindən Böyükşor yol qovşağına dəyə olan hissəsi əsas və yan yollarda daxil olmaqla tam yeni və müasir görkəmdə təmir edilib və sürücülərin ixtiyarına verilib. Heydər Əliyev prospektinin 6,4 kilometrli hissəsi əsaslı təmir edilib. 307,2000 kvadrat metr sahəyə asfalt beton döşənib. Ayrıcı zolaqlarda və yol kənarlarında səki daşları dəyişdirilib, zolaqlarda və səkilərdə 11,000 kvadrat metr sahəyə bəzək daşları düzülüb. Prospektdə yerləşən Bağırov körpüsü və tunellərdə yeni işıqlandırma sistemləri qurulub. Yerüstü piyada keçidinin üzlüyü tam olaraq yenilənib. Piyadaların rahat şəkildə hərəkəti üçün eskalatorların istiqaməti dəyişdirilib. Beynəlxalq yayın mərkəzi kimi istifadə olunacaq Bakı Ekspo mərkəzinə Heydər Əliyev prospekti boyunca Böyükşor yol qovşağından gedən yol və mərkəzə giriş-çıxış yolları da tam hazır vəziyyətə gətirilib. İdman obyektlərini əlaqələndirən əsas marşrut kimi müəyyən edilmiş Ziya Bünyadov prospektinin yenidən qurulması işlərinə 2011-ci ilin yanvar ayında başlanılmışdı. Yolun ümumi uzunluğu 9,2 kilometrdir. Prospekt boyunca 5 müxtəlif səviyyəli yol qovşağı, 4 yerüstü, 2 yeraltı piyada keçidi və hər bir istiqamət üzrə 5 olmaqla 10 cərgəli avtomobil yolundan ibarətdir. Bu da nəqliyyat vasitələrinin Ziya Bünyadov prospekti boyunca Böyükşor dairəsi və 20 yanvar dairəsi istiqamətində maniyəsiz, sürətli hərəkətini təmin edir. 2014-cü ilin dekabr ayının 23-də Cənab Prezident İlham Əliyevin iştirakı ilə Ziya Bünyadov prospektinin açılış mərasimi keçirilib. Birinci Avropa oyunlarında müəyyən edilmiş hərəkət marşrutuna əsasən Ziya Bünyadov prospektini Moskva prospekti ilə birləşdirən 20 yanvar dairəsində Nəqliyyat Nazirliyi Azəryol Servis Açıq Səhmdar Cəmiyyəti tərəfindən nəqliyyat vasitələrinin rahat və maniyyəsiz hərəkəti üçün dairəyə girişlərdə yolun hərəkət hissəsi genişləndirilib. Moskva prospektində Şamaxinka adlanan ərazidən keçməklə dairəyə daxil olan yan yolda yaranan tıxacı aradan qaldırılması məqsədi ilə dairədə edilən dəyişiklikdən sonra sürücülər dairədə gözləmədən hərəkətlərinə davam edə bilirlər. Moskva prospekti Şamaxinka ərazisində də nəqliyyat vasitələrinin rahat və maniyyəsiz şəkildə hərəkəti üçün avtomobillərin hər iki istiqamətdən geri dönmələri məqsədi ilə əlavə yol hissələri inşa edilib. Ərazidə yolun hərəkət hissəsi genişləndirilib.